Çünkü bura gelmek sizin ideyanızıydı. Bunu bir daha kameralar karşısında deyebilirim. Ben Minsk grubunu sefere davet etmemişim. Lakin mənə məlumat verəndə ki, Minsk grupu gəlmək istəyir, dedim, gəlsinlər, etiraz etmirəm. Bəlkə onların mənə sözləri var. Qarabağ probleminin həlli üçün yaradılmış ATƏT-in Minsk grupu münaqişə davam edən 28 il ərzində faktiki olaraq öz mandatlarını problemin həlli üçün effektiv istifadə etməmələri, Azərbaycan xalqı tərəfindən onlara olan etimad illər əvvəl yox olub. Bugün bu qrupun başıda Prezident İlham Əliyevlə görüşü zamanı Prezident Əliyevin çox mədəni formada dediyi sözlərdən sonra gülünc duruma düşüblər. Əlbəttə ki, Bakıda olmağımız belə başa düşürəm ki, dəvət əsasında olub. Dəvət olmasaydı, mən gəlməzdim. Ola bilsin, bu missiyanın təşkilində yazışmada qeyri-aydınlıq olub. Fransadan olan qrup üzvü güya Azərbaycanın dəvəti ilə gəldiklərini desə də, bu vəziyyəti dəyişməyib. Beləliklə, bu problemi özləri üçün yağlı əppək hesab edənlər əli ətəşlərindən uzun şəkildə gəldikləri yerə geri dönəcəklər. Bununla mən sözlərimi yekunlaşdırıram ki, sizi dinləyim. Çünki bura gəlmək sizin ideyanız idi. Bunu bir daha kameralar karşısında deyə bilərəm. Mən Minsk grupunu səfərə dəvət etməmişəm. Lakin mənə məlumat verəndə ki, Minsk grupu gəlmək istəyir, dedim, gəlsinlər, etiraz etmirəm. Bəlkə onların mənə sözləri var. Əgər siz bunu kamera karşısında söyləmək istəyirsinizsə, buyurun. Əgər istəmirsinizsə, mən onlara deyim, geçsinlər. Necə istəsəniz. Buyurun, sizi dinləyirəm.